Bu gün Nərmanov rayon məhkəməsində Azərbaycan Dövlət Pedaqoji Universitetinin rektoru Cəfər Cəfərov tərəfindən müxalifət az saytına qarşı qaldırılmış məhkəmə prosesinin növbəti iclası keçirilib. Hakim Kəmalə Əmirxanovanın sədrliyi ilə keçirilən məhkəmədə müxalifət az saytının qaldırıldığı vəsadətlər təmin olunmayıb. Azərbaycan Dövlət Pedaqoji Universitetinin rektoru Cəfər Cəfərovun hüquqları müdafiə edən vəkil Cəfər Cəfərli qeyd edib ki, müxalifət az saytı bu ilin yanvar ayında bir sıra yazılarla rektorun nüfuzuna xələl gətirib. Bunun üçün rektor müxalifət azdan təşdid xəbəri və 100 min manat təzminat tələb edir. Məhkəmənin qərarı sabah saat 12:30-da elan olunacaq. Şahidlər isə qeyd edir ki, Cəfərov 100-ə yaxın işçisini əsasız olaraq işdən kənarlaşdırıb. Bu səbəbdən də onlar müxalifət az saytında bu məsələni ictimailəşdirə bilər. Əliyeva Nərminə Əli qızı. Mən fizika fakültəsində 2009-cu ilin sentyabrından saat hesabı dərsə başlamışam. 2010-cu il martın 2-sində işimi bəyəndiklərinə görə tam ştata keçiriblər. 1 il müqaviləyindən sonra 5 il seçki ilə işləmişəm. Seçki müddətimin qutarmağı Cəfər müəllimin rektor gəldiyi vaxta düşüb və onda elan elədilər ki, seçki ilə yox, müqavilə ilə bir il uzadırıq işdə. Və sonra da 9 müəllimin vaxtı qutardığına, seçkiyə getməli olduğuna baxmayaraq cəmi 3 yer elan verdilər. Payızdan müqavilə ilə yenə saxladılar işdə, yenə yazda seçkidə 9 ya 10 yer əvəzinə 4 elan verdilər və dedilər ki, artıq qalanlar müqavilə ilə kim istəyirik saxlayacaq, kim istəyirik çıxardacaq. Nə vaxtdan çıxarıblar? Baxmayaraq ki, 2015-ci ildən 2018-ci ildə işdən çıxardıldığım vaxta qədər fizika texnologiya fakültəsində nəzəri fizika ixtisası üzrə müdafiə eləmiş yeganə müəllim olmuşam. Məni 2018-ci ilin sentyabrın 15-də müqaviləsi bitib deyə əmrlə işdən çıxardılar. İndi bugünkü məhkəmədə nə qərar verildi, nə oldu? Məhkəməyə bizi buraxmadılar. Dedilər, bayırda gözləyin. Şahid kimi çağırasıyıq, amma çağırmadılar.